Son dəqiqə xəbər gəldi. Prezidentdən yeni bir sərəncam. Prezident rektoru vəzifəsindən azad etdi. Prezident İlham Əliyev Mustafa Babanlı ilə bağlı sərəncam imzalayıb. Media TV az xəbər verir ki, sərəncamla Mustafa Baba oğlu Babanlı Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin rektoru vəzifəsindən azad edilib. Qeyd edək ki, o bu vəzifəyə 2015-ci ildə təyin olunmuşdu. Dövlət Sərhəd Xidmətinin Ensali Hərbi Hissəsinin hərbi qulluqçusu Əsgər Bəkiyev Kənan Seymiroğlu odlu silahdan atəş açmaqla özünə qəsd edib. Bu barədə Media TV Azza Hərbi Prokurorluğu Mətbuat Xidmətinin rəhbəri Firad Əliyə məlumat verib. Daxil olmuş məlumat əsasında Naxçıvan Hərbi Prokurorluğu əməkdaşları tərəfindən hadisə yerinə və meyidə baxış keçirilib. Eləcə də digər hərəkətlər icra edilib. Fakt üzrə Naxçıvan Hərbi Prokurorluğunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 125-ci özünü öldürmə həddinə çatdırma maddəsi ilə cinayət işi başlanılaraq şahidlər dindirilib. Müvafiq ekspertizalar təyin edilib və təxirə salınma zəruri istintak hərəkətləri həyata keçirilib. Hazırda istintak davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi təmin olunacaqdır.